Yoxdur, rüşvət yoxdur. Bizdə yoxdur. Azərbaycanda yoxdur, yox, yox. Heç görməmisiz rüşvət alsınlar ya versin. Ha? Yox, görməmişəm. Rüşvəti verirlər. Almırlar amma. Vermə də sən də. Ha, bu iki dənə cigan gəlib, bandit bura, pulla, rüşvətlə, dəmin o nazir göt verən göndərib bura. Xahiş edirəm ki, onların mən arvadını sikmişəm onların, ona görə bunlar belə eləyir. Göt verənlər də gəlib bura, burada qəhbəlik eləyirlər. Sikim bunları göndərən arvadını. Ayrı. Sizin də lap arvadınızı sikim. Pul sikim sizin var yoxunuzu. Qəhbələ. Səni paran Ölümsüzsün Allah səni paran. Səni bu canlı. Sikim səni qeyrət. Sikim səni var yoxunu. 26 yaşım var, heç vaxt rüşvət verməmişəm. Heç, Sən heç vaxt həyatıma bir dəfə, bax, vicdanıma and olsun. özün valideynin verib. Zıt qaz getdi. Hara getdi bu qaz? Bu zavodun markası başqa cür olmur axı. Hə, elə belə.